Sayın Cabbarov ve Ankara'da geçirilen Türkiye-Azerbaycan Biznes Forumunda 11 senede imza atılıb. Bu senedler Azerbaycan ve Türkiye arasında iktisadi ticari eləcə də digər sahələrdə əməkdaşlığı daha da inkişaf etdirəcək. Bugün də dövlətlər və dövlət qurumları, təşkilatlar arasında bir sıra sazişlər imzalanıb. Bu sazişlərin nəticəsində bizim Türkiye pazarına daxil olan məhsullarımız, Türk məhsulların Azerbaycan pazarına daxil olan məhsulların sertifikatlaşma prosesinin sadeleştirilmesi ve avtomatlaşdırılması nəzərdə tutulur. Ve həmçin bildiğiniz kimi bu ilin mart ayının birindən iki ölkə arasında güzəşli ticaret, yani preferensial ticaret sazişinin icrası başlanılır. Bu da öz növbəsində inanırıq ki, ticaret əlaqələrinə büyük dövfə verəcəkdir. Nəqliyyat və logistika, rəqəmsal iqtisadiyyat, birgə sərmayələrin yatırılması, hər iki ölkələrin ərazisində yeni layihələrin, kənd təsərrüfatı və tekstil kimi sahələrdə xüsusilə həyata keçirilməsi imkanları əsas müzakirə olan mövzular arasındaydı. Azərbaycanın əsas strateji və iqtisadi müttəfiqlərindən biri olan Türkiyə ilə ticarət dövriyyəmiz 2020-ci ildə 4,5 milyard dollar olub və dövriyyənin həcminə görə qardaş ölkə Azərbaycanın İtaliyadan sonra ikinci ticarət tərəfdaşıdır. Pandemiyadan əvvəl iki ölkə arasında ticarət dövriyyəsində kəskin artım müşahidə edilib. Belə ki, 2018-2019-cu illərdə Türkiyə ilə Azərbaycan arasında ticarət dövriyyəsi 70%-ə yaxın artıb. 2020-ci ildə də ticarət dövriyyəsinin həcmi qorunub saxlanılıb. Türkiyə-Azərbaycan iqtisadiyyatına indiyədək 13 milyard dollardan çox sərmayə yatırıb. Azərbaycanda 4100-dən artıq Türkiyə şirkəti qeydiyyata alınıb. Azərbaycan isə Türkiyə iqtisadiyyatına təxminən 9 milyard dollar investisiya qoyub və bu ölkədə Azərbaycan sərmayəli 2000-ə yaxın şirkət fəaliyyət göstərir. Türkiyəyə sərmayə qoyan azərbaycanlı iş adamları Mərkəzi Asiya və Qafqaz ölkələri arasında ilk yerdədir. Növbəti illərdə Azərbaycanın Türkiyə sərmayə qoyuluşlarının daha da artacağı gözlənir. Belə ki, ilkin qiymətləndirmələrə görə biz xüsusən də Türkiyədəki Azərbaycan şirkətlərinin mövcud layihələri nəzərə alsaq, Türkiyədə Azərbaycan sərmayəsinin 15 milyard dollara qədər növbəti dövrlərdə yüksələcəyi gözlənir. Eyni zamanda Azərbaycan-Türkiyə arasında preferensial saziş təsdiq olunduqdan sonra Azərbaycan və Türkiyə 15 mal qrupu üzrə mallara idxal və ixraz zamanı kvotalar verəcək rüsumları sıfırlayırlar. Yəni bu o deməkdir ki, Azərbaycanda 15 əsas mal qrupu üzrə istehsal edilən məhsullar Türkiyə bazarına hər hansı bir kvota və ya rüsum ödəmədən daxil ola biləcəklər. Bu, iki ölkə arasında ticarət dövriyyəsinin artacağından xəbər verir. Çünki mal qrupları Azərbaycanda qeyri-neft sənayesində istehsal edilən məhsullardır. Bu, Azərbaycanın Türkiyə qeyri-neft istehsalına ixracatın artmasına imkan verəcək. Azərbaycanın qeyri-neft ixracatında Türkiyə ikinci ən böyük paya malikdir. Azərbaycanın ixrac etdiyi qeyri-neft məhsullarının təxminən 30%-dən çoxu Türkiyə iqtisadiyyatına, Türkiyə bazarına yönəldilir. Nəzərə alsaq ki, Türkiyə şirkətləri işğaldan azad olmuş ərazilərimizdə aktivdirlər və həm infrastruktur layihələrində, daha sonra isə sərmayə qoyuluşlarında da aktiv olacağı gözlənir. Bu isə təbii ki, ölkə arasında sərmayə qoyuluşunun da növbəti illərdə beləcə də 2021-ci ildə artacağından xəbər verir. Türkiyə və Azərbaycan vətəndaşlarının təkcə şəxsiyyət vəsiqəsi ilə qarşılıqlı səfər edə bilməsi də ticarət dövriyyəsinin artmasına, turizmin inkişafına müsbət təsir göstərəcək. Eyni zamanda Azərbaycan və Türkiyənin həyata keçirdiyi iri miqyaslı layihələr ölkəmizin transnəqliyyat dəhlizinə çevrilməsində mühüm rol oynayır.